Bezon Energy Drink. Salam hörmətli izləyicilər, xoş gördük sizləri kanalın ilk mərhələlərindən biri doğruluq cəsarət verilişində və ilk verilişimizin qonaqlarından gözəl müğənnimiz Mexanatçı müğənni Samirə xanım, Fidan xanım müğənnimiz və video bloger Aynur xanım və aktyorumuz Engin Aksoy. İnşallah ilk verilişimizdir. Uğurlu olsun hər birimizə. Xeyirli olsun. Xeyirli olsun. Amin. Bir balaca da verilişin formatından deyim, yəni təsirin format bilinsin. Yəni yəqin ki, əksəriyyəti bilir də, yəni doğruluq cəsarətli oyundur. Yəqin ki, oynanılıb. Yəni butulka oynadı, fırlanır, kimə düşdü, seçir doğruluq cəsarət. Yəni burada bir şey var ki, butulkanın arxa tərəfi kimə düşdü, cəzamı vermir də, yəni özü seçir buradan, yəni doğruluğu var. Normal doğruluq cəsarət tarixində suallarımız var. Belə bir şey, yəni hamıya aydın oldu da. Ya Allah. Anlaşıldı. Anlaşıldı. Xeyirli olsun, başlayalım. Kimdə nəsə sözü varsa buyursun. Və sizdən başlayıq, Zamir. Mənim sözüm odur ki, butulkanı fırladım. Sadəqəbinə yəqin ki, gedirdikdən Fidan xanımla. Fidan xanım. Mübarək əlifi bas görək hərdə deyəmişəm. Doğruluq cəsarət seçin birini. Cəsarət. Ay, görək İlham Pərim Samirə xanım yanımda oturub, görək bizdən. Nələr baş verir Şamil müəllim? Mən oxuya bilmədim. Telefonumuzu qarşı tərəfə verir və sənin kontaktında olan birinə zəng edib tanışsın. Dördümüzdən birinə telefon verə bilərsin. Nə gözəl vəsf eləmiş yaradan sənin. Yaxşı verək də nə deyirəm. Özünüz seçin, hansını istəyirsiniz? Kim danışacaq onu birinizdir? Mən yəqin ki, verəcəm Samirə xanım. Tamam. Mən seçim verəm. Yox, yox, Samirə xanım, istədiyi adamı seçim. Siz kontaktı belə vurun, əlbizi saxlayın, hansına küçə olunca danışırlar. Səs açılacaq, ortaya qoyulacaq da təbii ki, səs açılacaq. Qabaqda gitar adamı. Sadə bir işlə olduğunuzu deməyəsiniz, Samirə xanım. Ay, siz ol. Zarafat eləyəsiniz, istədiyiniz zarafat eləyə bilərsiniz. Seçdim, razı gəldi əlbə seçdim. Səs açıldı da yəqin ki. Bəli, valla mikrofonladı. Mən nə istəyəcəm onu? Verilişdə olmadığınızı deyəm. Nə istəyirsiniz? Nə istəyirsiniz? Amma mənim səsim tanınır axı. Tutulubmusunuz? Yox, yox, öyrə şeylərdir. Siz də Şamil əm, əskim tüstülüdür. Siz gətən danışmayın. Qarşıdan. Adı nədir bu? Rəşad, Rəşad tanıyırsam müğənnidir. Rəşad? Rəşad qormuşam prostatına. Rəşaddır? Oğlandır bu. Aha. Açma, deyər bilməmək istəyirsiniz, seçəm. Aha. Kekinizini qoyaq, sən Allah yuxarı, aşağı getmə. Ay, onun heç adiyyəti yoxdur. Durdu. Hə. Siz dəyişin. Yox, dəyişin. Dəyişin, çünki onun adiyyəti yoxdur. Maqazin nəyə dəxilisi var ki, bu çıxı qoy sənət adamını yığaq da qurban olun. Maraqlı olsun, çaşmayacaq. Məribdim, anan diyor, ona qırıyım. Yox, anan. Anandı. Səs aç. Arzudur. Anam da səni çoxsa, necə dayıcan, bilirsən. Sizin qətən səs çıxarmayla danışanda. Alo, salam əleyküm xanım. Salam. Başlayın, sizin adınız nədir bilə bilərdin? Arzu. Bəli. Arzu. Arzudur. Bəli. Arzu xanım, üzr istəyirəm. Bu xanım burada yolda hadisəti öyrədiblər. Xanım da oradaydı. Onun telefonda sizin nömrəviz çıxdı. Ona görə yığdıq ki, bilək ki, bu xanım kimdir, nə karədir. Nədir, hansıq öyrədiblər, nə olub ki? Maşında olublar, nəsə maşın qəzatı öyrədib. Bunlar da, bilməm, orada səsküy çıxardıblar, neyiniblər. Səsküy eləyiblər, neyiniblər, bilmirəm. Səslərini atıblar başlarına. Post patrol gəlib aparır bunları. Mən də telefonu götürdüm, aldım əlindən. Deyir, birinci nömrə sinkiydi, yığdım. Bilmirəm daha kimdir, kimdir. Bu nəsəsiniz, xanım? Bəli? Nəsəsiniz? Kimdir danışan? Yox, bir adam bu telefonu gəlmişdim aparıb. Bəli, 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 xanım, bəli. Xanım, bir dədir, ay, sağdır, bir daha deyir. Qız nəsəsiniz,
mənliyini görəsən ki, yaxınımız bildiniz deposunu arabır, bıraq deməyə başlar. Vallahi mən bilmədim, mən onu bildim ki, yolun qırağındaydılar, biz də yığışdıq, gördük ki, səsküyü var, söz-söhbət. Sadəcə mən bir xanım kimi hörmət elədim, telefonu aldım əlimə. Biz şey tərəfdəyik, bu, yasamal tərəfdə. Kən, mənim ana ürəyim, bax, çəyim, arzu mənə. Samirə xanım idi, səndən bax. Əsirdəyik, arzu xanım, əsirdəyik, həyatım. Arzu xanım bizim gözəl bəstəkarımız, həqiqətən arzu abat olan danışırıq. Arzu xanım. Can sənə qurban olaram. Samirə xanım danışırdı səndən, təsəvvür elə ki, görüşdəyik. Arzu bağışla qurban sənə. Arzu salam. Arzu salam, ürəyim salam. Efirdə mən bilmədim sənin ömründə. Prosto belə bir sual düşdü ki, birinci nömrə kimdir, onu yığın və bir şey tapın deyin. Və mən də onu dedim, məcbur ol. Zaten bağışla, üzr istəyirəm. Can, yazıq. Mən çox istəyir axı. Həqiqətən mən, o da burada yazdığım söz ana ürəyim bax. Yenə qurban olaram mən ana ürəyim bax. Gəlin ürəyimi qoyaraq yerinə. Ürəyimi gəl Samirə xanımdan qoca, birinci mən sənə qurban olaram, çox sağ ol, var ol. Amma söz keçəyir. Adıca əsəbləşdi də. Nə söz? Yox, həqiqətən də. Orada tüt verir misin? Düşmək ki, yenə də film almış. Ay, bu telefon desəmlərin sebebi. Ay, bu telefon desəmlərin sebebi. Gəl, seni çox sevdim. Sən bir cinnettin bu yürek acılarına. Dayanacaq mı söyle sevdim. Ben sana sevderdim. Gəlin, bu dəfə bu cəsarətdən qorxdum. Öncə sən seçərmisiniz? Doğru. Hə. Ağzı mən öldürəcək, vallahi billahi öldürəcək. Özü zapisdəyik Samirə xanımdan. Şami, siz oxuyursunuz. Deməli, hansı məşhur biri ilə sevgili olmaq istəyərdiniz? Açıq və net şəkildə heç bir məşhurla sevgili olmaq istəyərdiniz. Amma birinin adını deməlisiniz, yəni məcbursunuz buna. Əgər mənim ürəyimdən keçmirsiniz. Söyləyəm, ürək çələdim, məcbursan ki, bir məşhurla sevgili olmaq istəyərdiniz. Heç bir məşhur yoxuna sevgili olmaq istəyərdiniz. Yəni bizim Azərbaycan şov biznesinə də qıraq olmaz. Azərbaycan şov biznesinə heç kim özümə yaraşdırmır. Птичку. Жалко. Burada nə var ki? Açıq niyyət oynamırıq oyunu. Mən heç bir şov biznesinə həyatı boyda istəmərəm ki, bir dəqiqə üzr istəmə olar, mən cavab verim. Yoxsa yox. Həqiqətən olmaq istəmərəm. Bəs xarici olsa? Üç türkləri də sevmirəm, valla düzün desin. Yoxsa yayında olmasaq, ben başqa şeylər də qonuşurum. Öz millətim ondan çox. Rus? Rus, oy, pək eni praktivni yavrum. Nə, seriyonu, ben ne verəm. Neçmə, inşallah. Həqiqətən, yox, net, düzgün deyirəm də. Valla, mən qızıl olmaq deyirəm, bəlkə mənə heç kim bəyənmir, mən də heç kim bəyənmirəm. Doğruluq cəsarət seçin. Cəsarət. Sevirəm mən bu xanımı, həqiqətən. İnsan həyatı cəsarət olmalıdır. Belə qəşəyə bəkmişsin. Ağzında su olamaq. İndi biz ondan zəhmət olacaq. Biz onun üçün bizimədə olar axı. Cəsarətli olmaq istəyir. Cəsarətli olmaq istəyir. Buyurun. Samirə xanım, elə bir şeylərdən heç də qorxan deyil. Samirə xanım, əsiz yolu yoldaşıdır. Söhbət qədə azaddan verin. Söhbət qədə arasında verədik için. Aklınıza dağılsa. Şirə dağılsın, nə dağılacaq? Qabaqat da, ayaqına var və qabaqat. Onu dün yenidən almak istiyorsunuz.
O bize de ağladı ya. Çocuklarmıştı. Cəsarətlər bizi neyinəyəcək axırda? Bu dövdə xahiş edirəm, telefon zəngi olsa ki, mən... Yer dövəsindən bir dəfə olur. Nə gözəl, nə gözəl. Ay, bir çay... Bir çay qaşığı duz ye. Yeyim də, burada nə var ki, verin yeyim. Sağ olsun bizim... Bizon qalın. Vay, vay, vay. Nə gözəl, təsəvvür edirəm ki. Bal yiyirəm. Bal yiyirəm. Vallax. Düşmənlərimi belə olduram. Ben de zor çizim fidan kalmıyor. Artık. Sevir de verirsiniz beni. Bak düşmanlarım da böyle yarım ama artık ama bana yeni düşmanlar var. Şanlı sen. Ne terk etti kız? Aşkım senden benim düşmanlarım öyle bir iki bir ikisini tuttum da. Sen de. Tuttum böyle de fren geçti. Fidan kalmı siz size de arayın. Yok. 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 Doğruluk olsun, ben cesaretimle cesaret edemem. Sen hanımla kim cesaretli görsün? Cesaretin yoktu. Cesaretin var ya, sen istedim cesaretin olarak suda maraklı olsun. Ne? Ne? Belki sen hep daha yakışı olardı. Yazdım, yazdım. Karşı cinsi sevgi etraf edemişsin, sen dostum, dayım. Dostum var ha? Ya yani dostluğunu sevgi isterim sen yani hele biri var. Ha isterim çok demiş ona. Demiş ki şey. O an yazılı bir kim oldu orada. Yok yazılı kim oldu değil mi? Baba yazılı. Onun adını veren ben mi hakkında düşünüyorum? Niye böyle bilmiyorsun? Doğumluğu demişsen gel orada doğumluğu. Hiçbir şey olmaz doğumluğu demişsin. Esas oldu ki vaktinde olur ya. Sen ne var Mete dedin lan? Ne oldu? Ne oldu? İçinden de da. Dostun olup sevgisi olur. Evet, aktrisi Semra Hanım dostunuz olup sonra sevgili olduk sonra... Düşman oldular, ayrılıyorlar. Onun dostuyla olsun. Gönlere kaldı. Öz cezadır. Vay vay vay, ben yerimi değiştiririm ya. Fırlat, fırlat. Fırlat, sen de Kağızlar kurtarın hərə. Səncə bu otaqda ən pis geyinən kimdir? Çox gözəl sual. Bəlkə ən pis geyinən deməyək. Ən pis də, yəni ən pis geyinən. Elə yazılıb. Açıq-saçıq geyinən deyil. 18 plus geyinən var. Yox, siz görmürük yəni adam. Gözəl, gözəl xanımdır, amma 18 plus geyinən. 18 plus geyinən yazılmıyor bana. Ama yazılmıyor, deyir ki... Ama aslında o başa düşürüyor, bir ikisi kimse geldi. Sıkıra burada en pis giyinen kimdi? En pis giyinen, axı giyimin pisi yoxdur, yaraşmayanı var ve açıq saçıqlığı var. Düz dedin mi? Düz de, haklı. Ona göre de ben cevabını dedim ki, 18 plus giyinen var. Aynen. Başka bir söz demeye benim ihtiyarım yoxdur. Ben tənqid eləyə bilərim, təqqir yox. Tamam, çok teşekkür ederim, cevap verdi. Küfür kulu. Etti. Cəsarət seçməliyəm də avtomatik doğruluğu seçilir. Telefonu hərdimdə belə tərbəli bu olaq, xanamə yüzü düşmür. Uşaq kəlçə Desin axırda ən biri pis şey içəcək, hangi saat? Əsas həyəndə kütlə qalmışsan, rə.
İçim şey geldi işte. Ne özcesine bu yazan? Kimse parodi eleyerek izleyicilere abone olmalı. Meşhurdan birinden, elbette bayramdan söhbət edik, bayram olsun. Yok, bayram parodi eleyemeler. Kim ediysen? Ha, boşluğu. Ama abone yok. Abone yok dedi ya. Yani. Tanışıcılara denir ki, hansı abone baksın? Kim parodi eleyeyim ben axı? Ben parodi eleyemem. Mehmet Deniz eleyim. Mehmet Deniz'e bir de göreyim Mehmet Deniz. Mehmet Deniz'i tanırsınız. Yok. Kim? Mehmet Deniz video blogger. Video blogger sosyal medyada. Hadi sosyal medyada. Meşhur. Ne olur? Yeni gitti. Salam doktor. Necesiz, neyiz, ne varsınız? Yaxşısınız, yaxşı olun anne. Şam doşa, şibukat davet ey. Şam dostlar, necesiz, ne var, ne var? Ya Allah'ın adı. Doğruluk bir hafta mıydı? Yok yok, bir de doğruluk düşüyor. Cesaret mi seçebilir hatta? Ona yerim hala veririm. Yok yok, öyle şey yok. Öyle şey yok. Allah'ım. Buyur. Allah'ım. Güzel bir şeyle yazmam işte böyle. Ben şu bir şeyle yazmam. Telefonu ver istediğin birine, telefonu ver birine, burdaşlardan birine, istediği birine mesaj atsın. Tamam. Evet. Elbişi burada yalnız sana verebilirim telefonu ancak. Yani ben de istediğime mesaj atırım. İstediğime mesaj atırsan ne ama yani söğüş atmamak şartı. Onu da görürüm. Bir de, alın. Kimin adına girdin? Sen Erzun'a yaz o zaman. Erzun'a yaz o zaman. Ya ben Erzun. Ben sana hakkında falan bir açmak istedim. Herkes bilir, herkes bilir. Ne yanıp kanı verir. O yazdım. Sen bana akışı olacaksın. Ne gözün, ne gözün. O ne oldu? Sildim. Yok silme, mesajım. Bir anını gösteririm. Gösterim kameraya. Berhuz dostumuzdu, kardeşimizdi. Yani Berhuz başa düşürsen ki yani senden abone kalan olur. O ciddi. Özür dileriz. Can, beyazın ne yapacağınız? Aynen kalmış. Can sağ olasın. Can sağ olasın. Dört tane kaldı. Şansına. Şansına. Allah, ne olur isterdim ki. Niye? Dört sen ve hanım bunları diyeceğim onlara. Oğlum. Ooo. Niye sen de biz azaymış? Onu bilirsen de Şami seçmelidir. Yok. Kim istiyor? O seçir. Yazılmıyor ki. Birine zengi. Yazıp meğer gelir. Birine zengi. Sen de bunun başlarını yazdın. Kim var o da 100 mantı yazdın? Reis geliyor. Bir sürü mantı yazdın. Meğer yazdın. Reis var orada reis. Onunla Venet de yazdı, onu yazdı. Neyse dedim ona. Sen belli demek istiyorsan ondan bari, ben yerim, hemen veririm. Yok. Sen bu sesini aç, bırak telefonu. Desene ihtiyacın var, deme belli. Düşün bana bizi ya. Kaytarmak söhbeti yok bir daha, 100 faiz değil yani. Bir defa bana. Bir defa bana. Yok.
en çok nifret ettiğin kimdi? Vay. En çok nifret ettiğin insan adını desen. Adını ne söyledin desen. Dört kilo. En çok nifret ettiğin adını. Ben bir dergi bilmiyorum. Onu söylüyorum. Senin yerin ne oldu? Senin yerin. Görsen o ne oldu? Görsen en nifret edildiğin adını demen sana. Olsun Ata Abdullah'ı. Geleceğim o stüdyoya. Sana göstereceğim ki sen kimsin? Sen Ata Abdullah'ı evde olabilmezsen. Bravo. Aferin. Bu tek senin değil. Çok araba. En çok nifret edildiğin. Azerbaycanlılara çaktırmışlar. Yemiş. Doğruluk tesadüf. Doğruluk. Sen? Çok soğuk soğuk. Nüfret. Valla çekmem bunu. Ele bir adam yoktu. Nüfret bir hapşanı. Ben. Çok olay hem insanlar için valla. Çünkü. Ne? En utancı dedici anım. Yani neyle utanmasam? Nasıl utanmasam? Yok. Harfeden utanmam. Sen çok sen özüm özümde, Nilsson deyebilirim de özüm. Nilsson olabilir ki, sadece olarak çok sade, çok sevmeyeyim ama çok tebirsiz insanım. Ve ele vakti olur ki hiç lazımlı olan yerine hiç cevap vermek lazım değil ama herkes tersi cevap veriyor. Bilmem ne diyorsa da korkuyor musun? Yok, herkesten bir yardım yolluğu çok siyasi davranıyor. Yani sürüyorsun. Ya bizim için. Eyci. Ses doğruluk tesadüf. Doğruluk kaldı. Çok oldu. Sesin kendisi doğruluk ağzında. Sen de ben aslında okuyorum. Çok özellikle bilirsen. Web kesmişinizi biri görse utanacağın şey nedir? Bakmamışam, telefonuna bakılıb, sonra da telefonu ustaya tanmışam. Orada deyib ki, xanım, virus düşüb bu şeydən, çox utanmışam. Xəcalət çevirəm. Evinizin də baxmışsınız. Anlaşıldı. Evinizin də baxmışsınız. Anlaşıldı. Samira Hanım, doğruluk ve cesaret seçebilirsiniz. Bu doğruluk olsun canım. Bu otaklarda olanlardan biriyle hayatını yaşamalı olsan, o kim olardı? Təxmini bir səhifə aç, oradakı cümləni sənə son mesaj yazan adama yaz. Nə gözəl. Çox qəşəngdir, həqiqətən, mən xoşuma gəldim. Şikəslik kök salıb ürəyimizdə. Bunu yazmalıyam. Baxın. Son cümlə. Şikəslik kök salıb ürəyimizdə. Yaz göndər və kameraya göstər. Şikəslik kök salıb ürəyimizdə. Kimi göndərsən, əbirə onu da deyəm. Ürəyimizdə. Qeyimlərimi getirənlər. Bir yazıq sən şey qaydasından. Göndərirəm. Göstərirəm və göndərirəm. Telefonu gelmiş. Sen fırlatsın şahı. Tamam, getirdim. Göndərdi, sökələr misal. Oxudu özdə. Oxudu, sökələr.
Cevabı müstahat olacak. Yaxşı sən ayrı. Yüzündəsən, buradasən. Cavabı müstahat olacak. Bu arada Bizon şirkətinə təşəkkür edirəm. Bu sizə bizə həqiqətən sərinlik təşkil edir. Dərdir. Bizim devamlı saçı var, necə reklam edersin? Aynen öyle. Başa düşmədim, balam. Bəli. Burada 3 tane kalıb, bir defa 3 tane deyil. 2 tane kalıb. O bir işe kismet. 11'i Samirə xanım kismet olacaq. Çünkü Samirə xanım her geçen hem bakarlıklı, hem cəsarətli xanımdır. Mesela böyle bir ürəyimə belə qalmadır. Qarşı tərəf seçdiyi birinə zəng elə və səhv düşdüyünü də söndür. Qarşı tərəf seçdiyim birinə zəng elə və karşı tarafta biri, sizin kimse tarafınız var. Üreğin isteyen hansı? Yok, üreğine yok. Karşı taraftan biri, onun istediği birine, nömrəsində olan birine seçecek, o zəng vuracak, o da cəng alıp danışdırıyor, dedi, sen çıkışa şey bağışlayın. Tamam. Verin telefonu için, değil mi? Yok, bir şey deyim. Özü danışmalıdır. Yani bu ilaç esasında yakın. Özü ne oğlum? Geçsin de ha. Özü niye konuşuyor? Geçsin hakiki yaşama budur bu. Özün danışmalısın. Aynen gözlerinden geçiyor. Yok öyle özünü desin. Bir yolla değil mi? Bir yolla değil. Derin edesin Yeter Hanım. Sert. Allah. Ben de. Ben de. Ben de. Gördünüz de siyaset benziyor. Ha. Aslında ne diyorlar? Her şeyi siyasete çevirin. Nöbe siz ne dediniz? Yani boş ver sen onu. Boş ver sen onu. Ne yani bu ya? Boşluğa düşün yani. Yok filan. Yok. Olsun tamam. Ben veremeyeceğimi sanırım. Yok, bir tane şuradan. Samir Hanım'a düştü. Tamam, işte nasıl ya? Doğru. Vesaire ya. Senin için hemen vereceğim de senin gel. Yok. Ellerim bomboş. Ah, kızım biri yoldan yazan sanat değil. Ben yazmışam. Kim bu ama gelmesin? Bir tane Yanı başını, ikisinden birbirini koyar. Çiğ yumurta iç! Vay. Hakikaten en üstü bir zamira kalmadı. Buyurun zamira kalmadı. Birini sındırırsınız, birini de... Birini de neyini yiyeyim? İşte böyle biraz o tarafa çekiniz ki ben... Sözünüzle. Bonus dedi. Birini üstünde bir. Ne güzel be. Vay dedem var. O cesaretten vazgeçerdim ben. Onu hiç unutmayayım. Cesaretten vazgeçtiğin an başka ceza verilir. Selfetka da verirdi de. Hakikaten bravo. Hakikaten. Can, sənətkar ki sənətkar. Vallahi halal bu Samirə xan. Bunu mən eləyə bilməzdim. Həqiqətən də eləyə bilməzdim. Mən o cəsarət eləmədim. Yəni mən bu cəsarətə həqiqətən eləyə bilməzdim. Bravo. Yunus. Allah haqqı, mən şokda. Yəni, mən iptal. Bunu yox, bunu mən doğrudan mən eləyəm. Problem yox, bir kleytkə getir. Həqiqətən, həqiqətən. Əslində, yəqin. Yox, içmirəm. Yenə də halal olsun. Həqiqətən, halal olsun. Samirə xan, doğrudan da sizə halal olsun. Ağzına su alın. Belə yaxşısınız. Biz ona çöndük. Samirə xan, biz ona çöndük. Hələ ki yaxşı, amma əlləyəm yapışır artıq. Sadəcə doğruluq qoyar. Kimə düşsə sadəcə doğruluq qoyar. Mən öbürə siz deyil, Samirə xan çəkəməncə. Bitti də bura. Fidan, telefon da oradan sən çevirir. Amma Fidan çox siyasi oynayır. Ona görə hər fəqələr seçməyə ehtiyac yoxdur. Doğru. Baxın. Görürsünüz, əziz, gizli yaşadığım sevgi var mı? Gizli yaşadığım sevgi deyərkən... Varsa da sizi rastlayacaq. Yox, ürəyimdə var. Sevgisən, o bilmir də, gizli bilə demək.
Bəli, var. Amma sevgilər çox ayrı olur da, düzdür. Orada yazılıb da kimdir deməlidir. Burada yazılmayıb gözəl insan kimdir. Siz sadəcə olaraq çox çox sevirsiniz ki, hər kəsin bir sirrini biləsiniz. Hə. Demirsiniz. Yox. Elə məndə də qalmalıdır. Gizli bəs nə üçündür? Həqiqətən. Gəlib biz oraya yazardıq kim. Yenə də bir yolun fərqində söhbət. Kim yazılsaydı da yenə Fidan xanım. Kim yazsaydı da sudan quru çıxan adam. Ora kim? Hardan çıxmışam sudan quru? Nəyimi görmürsən də Samirə xanım? Suallardan quru çıxacaq o 100% bu adam. Samirə xanım. Ali savadlı adamdır. Burada nə var? Anır xan. Anır xan burada. Cəsarəti qutardı deyə Samirə xanım. Ən çox yola düşüb. Kimizə? Şamilə. Açıq doğruluğa özündə cavab ver. Son bir dənəsi qalıb. O da kimin qismətinə düşdü? Neçə sevgim var? Sayı hesab var ki. Rahat beş tanesini ben sende görmüşüm. Ben sende sevdiğim olan biri değilim. Yani müvekkati tam bilirim. Flörtlar inanmış. Sevdiğim filan zaten müvekkatim nasıl bir hemşire olur. Ne mi? Soy ne diyeyim ya? Gülün ne kadardı ki barmakla saysa böyle bitmez. Rahat sevgi beş atsın ben görmüşüm. Başka şey de cılız bir şey. Ya bu sevgi değil, bu sevgili de. Merşuge. Böyle bir sevgi olmuyor. Sus yok sevgi. Orada nasıl yazmıyor ki sevdiğim? Yalnız bir sevgili yazdık da. Sevgili ne bileyim ne diye ama sırf hakikaten sevgi oluyor. Demedim, ama siz düzgün demediniz. Bak əsl say buradadır. Siz onun minimum ya 3 ya 1 ya 5 deməsi o da sizin öz şəxs işinizdir. Yox olmur axı. Çıxdım 5-ə vurum 5-ə. Ay sağ ol. Ona görə bir xətə bu belə də. Ad seçmə yoxdur. Ad çəkməyin burada ad yazılmıyor ki sadəcə olaraq neçə nəfərdir. Deməsən sayını denən. Sayını deməlisiniz. Çünki de sizin sualınız onu tələb edir Şamil müəllim. 4. Olsun yox da 4. 4'dür. Az olmadı. İnci bu. Bu yaşa kadar az olmadı. Anlıyorum. Kısmatı neymiş? Ne var burada? Biraz senin yanına bakıyorum. Sağ ol sana derim. Oku ver. Bir gün karşı cins olarak yuxudan dursan edeceğin iki şey ne olur? Bazlık. En güzel cevap bu oldu. Ben yazdım verilişin. Ne güzelse duz versin. Süper. Allah şükür. Allah Allah üzerine bakın. Kadın doğmuşum. Ne diyeceksiniz? Duz, bazdıq, bence süper. Her şey riyal. Cesaretdə möhrün qoyan Fidan xanım. Duzla. Yo, mən yalan oldum. Cesaretdə həqiqətən bizim sənətkarımız Samirə xanım. Ay, yumurtada heç ağır. Çünki yumurtalı mən düzündür. Amma bəlkəm də yox. Hansısa bir sevdiyim qarşı tərəfdə belə deyək, sevmədiyim bir insan olsaydı, yəni aurası və yaxud heç mən tanımıram, ümumiyyətlə də olur insanda. Bəlkəm onun acığına istəməzdim ki, nəsə belə gülünc vəziyyətdə qalım. İnanın ki, mən də içərim. Dolçalar çox biraz o barədə cəsarətlidirlər. Düzdür. Siz sağ olun. Siz sağ olun. Siz sağ olun. Telefondakını da inandırmalıdır. Hər bir şey. Həqiqətən. Sənətkar ne? Boş-boşda sənətkar demirlər. Gözəl vermiş oldu. Xeyir, uğurlu olsun. Davamı gəlsin inşallah. Həqiqətən Şamil müəllim. Çağırdığınıza görə təşəkkür edirik. Təşəkkür edirik. Uğurlarınız bol olsun. İnşallah. Daha gözəl layihələr. İnşallah. Siz başlıq qoysanız ora. Bazdıq, inanın ki birinci çıxacaq. Sosialda. Google-da necə yazmışsınız? Bəli. Ancaq yazılır YouTube-da. Nəysə, belə əziz izləyicilər, inşallah növbəti verilişdə görüşərik. Bir daha minnətdaram sizə. Çox sağ olun. Sağ olun. Ayırdığınız üçün biz onlar olsun. Sizin tamaşaçılarınıza. Təşəkkür edirik biz ona. Can sağlığı arzu edirik, əmin amanlıq üçün arzu edirik. Çox sağ olun. Və hər zaman biz onlar. Gözlərim. Sağ ol.